Paytaq Bakının havasında dəm qazının miqdarı normadan yüksəkdir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, hava keyfiyyəti üzrə fasiləsiz fəaliyyət göstərən avtomatik stansiyalardan əldə edilən məlumatların təhlilinə əsasən, gün ərzində Bakı şəhəri üzrə hava keyfiyyət göstəricilərində dəm qazının miqdarı 1.5, azot 4 oksid 1.4, Sumqayıt şəhərində isə azot 4 oksid 1.1 dəfə yüksək müəyyən edilib. Dəm qazı, kükürd qazı və azot 4 oksidin miqdarının normadan yüksək olmasına səbəb Həyatın hərəkətinin intensiv xarakter daşıması sənaye müəssisələrinin fəaliyyət və digər antropogen təsirlərlə əlaqəlidir.